Salam, hər vaxtınız xeyir olsun. Bəli, sizin də qeyd etdiyiniz kimi biz hazırda ASTV komandası olaraq ölkəmizin qərb bölgəsində, daha dəqiq desək, Ağstafadayıq. Bəli, bugün ölkəmizin ərazi bütövlüyü və suverenliyi tam təmin olunduqdan sonra ilk dəfə olaraq növbədən kənar parlament seçkiləri keçirilir və növbədən kənar parlament seçkiləri Ağstafada da uğurla davam edir. Onu da qeyd edim ki, hazırda biz olduğumuz 108 saylı Ağstafa Dairə Seçki Komissiyasının 3 saylı məntəqəsində də növbədən kənar parlament seçkilərinin seçki prosesi uğurla davam edir. 3 saylı məntəqə haqqında onu da məlumat verim ki, 3 saylı məntəqə web kamera ilə və digər texniki avadanlıqlarla tam təchiz olunmuşdur. Məntəqə haqqında seçki prosesinin gedişi haqqında daha ətraflı məlumatı elə məntəqə sədrinin özündən dinləyək. Xoş gördük. Xoş gəlmisiniz. 108 saylı Ağstafa Seçki Dairəsi 3 saylı seçki məntəqədən sədri Arif Abbasov. Bildiyimiz kimi bugün bütün Azərbaycan üzrə Milli Məclisə növbədən kənar seçkilər keçirilir. Bütün məntəqələrdə olduğu kimi həmçinin bizim məntəqəmizdə də seçkilərin keçirilməsi üçün bütün lazım şərait yaradılıb. Bugün seçki siyasına uyğun olaraq 1351 nəfər seçicinin gəlməsini gözləyirik ki, bunlardan da 11 nəfər seçicimiz ilk dəfə səs verəcək seçicilərdir. Məntəqədə seçkinin gedişini müşahidə etmək üçün 10 nəfər müşahidəçimiz qeydiyyatdan keçibdir. Və bildiyimiz kimi məlum olduğu kimi məntəqəmizdə web kamera quraşdırılıb ki, bu da seçkilərin, ümumiyyətlə seçicilərin sərbəst, azad və demokratik keçirilməsi deməkdir. Ətraflı məlumata görə sizə təşəkkür edirəm, Arif müəllim. Çox sağ olun. Bəli, bir daha qeyd edim ki, biz hazırda olduğumuz 108 saylı Ağstafa Dairə Seçki Komissiyasının 3 saylı məntəqəsində seçki fəallığı çox yüksək səviyyədə davam edir. Onu da qeyd edim ki, 3 saylı seçki məntəqəsində seçki prosesini 10 nəfər müşahidəçi izləyir və 108 saylı Ağstafa Dairə Seçki Komissiyasının nəzdində 48 seçki məntəqəsi fəaliyyət göstərir və seçki məntəqələri üzrə 46.792 nəfər seçici qeyd alınmışdır. Bizim hələlik Ağstafadan çatdıracaqlarımız bu qədər. Söz yenidən sizdədir.